Salam əziz izləyicilər və Fikirli kanalı takipçiləri. Bu gün sizlərin qarşısında Farmland'ın ikinci turu ilə qarşınızdayam. Bu gün sizlərə əsasən bu videonu çəkməkdə məqsədim Telegram qrupumuzun daha da inkişaf eləməsi və böyüməsi. Bu videonun altına bir yerdə biz Farmland linkimizi əlavə edəcək və yeni istifadəçiləri tapacağıq. Ümid edirəm ki, bu video sizlərə kömək olar və Farmland'ı necə bitirdim, ikinci tura necə başladım, bunun haqqında sizlərə məlumatlar verəcəm. Tez bir şəkildə su yığmağın variantlarını deyəcəm bu videoda və təbii ki, kommentlərdə bir yerdə bir-birimizin linklərini paylaşacağıq dostlar. Deməli, Temunun ana səhifəsindəyəm. Çox uzatmadan mən Farmlanda daxil olmaq istəyirəm. Farmlanda bu şəkildə yazıb daxil oluram. Farmlanda qoşulmaq istəyənlər videonun açıqlama bölməsində link əlavə etmişik dostlar. O linkdən və yaxud da Farmland kodumuzu yazaraq, ekrana əlavə etdiyimiz kodu yazaraq siz qoşula bilərsiniz. Həmçinin də su qazana bilərsiniz. Farmlandın ikinci turuna başlamışam. Qeyd edim ki, bunu bir dəfə mən bitirmişəm və hətta hədiyyələr belə gəlib. Hədiyyələri də sizlər üçün göstərmişəm. Həmin videolar kanalımızda mövcuddur. İzləyə bilərsiniz. Yəni dostlar, Farmland haqqında demək olar hər bir şey bizim kanalımızda var. Yəni başqa kanallarda axtarmayın. Həqiqətən deyirəm dostlar. Farmlandı necə bitirirlər və neçənci faizə kimi rahat gəlir və bu Farmland necə bitir və bu necə də istifadəçi gətirəndə bu bitir və suyu necə yığma, tez bir şəkildə yığmaq olar. Hamısı bir-bir biz bunu məlumatlarını vermişik. Baxın, formatın ekranındayam. Deməli dostlar, ilk öncə mən bu dəvət et bölməsinə danışmaq istəyirəm. Təbii ki, bu videonun ana məqsədi videonun kommentlərinə dostlar bir-birimizin linklərini paylaşaq. Həmçinin Telegram qrupumuz var. Linkini də videonun açıqlama bölməsinə əlavə etmişəm. 500 nəfər oluruq, 490 nəfər var Telegram qrupumuzda. Çox uzatmadan Telegram qrupumuzda sizlərə göstərirəm. Qrupumuzda burada bir-birimizə kömək oluruq. Yəni linklər paylaşılır. Hansı ki dəvətlərimiz gəlməyə davam eləyir. Telegram qrupumuz sizlər sayəsində böyüyüb. Həqiqətən təşəkkür edirəm. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Mənə dəstək olan və qrupumuza qoşulan. Ümid eləyirəm ki, bu qrupdan faydalanıb hədiyyələr qazananlar olub və hər qazandıqda da burada paylaşılır dostlar. Həmçinin biz də paylaşırıq. 492 nəfər olmuşuq. Təşəkkürlər sizlərə. Ümid edirəm ki, 1000, 2000, 3000-lərə qədər çıxarıq dostlar və bu formatdan maksimal dərəcədə yararlanarıq və bir-birimizdə hədiyyə alarıq. Pulsuz şəkildə gələn hədiyyələri alarıq 0 manata. Burada linklərinizi paylaşa bilərsiniz. Həmçinin bu çəkdiyimiz videonun altında bu videonun ana məqsədi odur ki, bu linkləri orada paylaşın. Əsasən orada daha yeni Farmland istifadəçilərə gəlmə ehtimalı daha çoxdur dostlar. Həmçinin bu Farmland qrupunun, Temu Dünyası qrupunun linkini videonun açıqlama bölməsinə əlavə eləyəcəm. Keçək Farmlandımıza. Dostlar, link paylaşanda günlük limitlər olur. Hansı ki, hər axşam saat 12-dən sonra bu limitlər yenilənir. Bunu paylaşanda burada dəvət bölməsi var. Dəvət suyu bölməsinə bir kərə klik edirsiniz. Baxın, məndə orada sandıqlar var. Hər dəfə siz dəvət edin, belə sandıqlar gəlir. Bu sandıqları hər açanda burada indi mənə 30 su gəldi. İndi sizdə bilmirəm, fərqlilik göstərə bilər. Hər dəfə yeni format istifadəçi gətirəndə buradakı sandıqlar əlavə olunur. Daha fazla arkadaş davet et bölməsinə klik eləyirsiniz. Burada belə bir bölmə gəlir. Burada dostlar, bir kod bölməsi var. Bir də ki, bağlantı bölməsi var. Bağlantı əsasən sizin bağlantınızla formata yeni istifadəçi qoşulursa və yaxud da mövcud istifadəçi gəlirsə, ona da su verir. Fərq təbii ki, özünə görə fərqli-fərqli suların metodları var. Burada paylaş bölməsini sıxırsınız və bu linki kopyalayırsınız dostlar. Baxın, indi məndə çıxacaq. Burada baxın, avtomatik bu. Baxın, məndə kopyalandı. Bu kopyalayıb həmin bu linki gəlirsiniz, bizim həmin bu videonun kommentlərinə yapışdırırsınız və bir-birinizə dəstək olursunuz. Bu şəkildə link paylaşıb, amma kommentlərdə link paylaşmaq olmur səhv eləmirəmsə. Siz ən asan yolunu mən sizə deyim. Burada kod bölməsi var. Baxın, gördüyünüz kimi kod bölməsinə girirsiniz. Sizin burada hər format istifadəçinin özünə məxsus burada kodları olur dostlar. Bu kodları birbaşa kommentlər bölməsinə belə yazmaq olmur. Yəni hərf şəklində yazmaq olur. Tutaq ki, mənə 438 345 210-dur. Bunu hərf şəklində siz yazıb bir-birinizə kömək ola bilərsiniz. Dəvət kodunu yapışdıra da bilərsiniz. Burada kodu kopyalayıb Burada kommentlər bölməsində yazın, bir-birinizə kömək olun. Hətta Telegram qrupumuzda. Amma Telegram qrupunun belə bir şeyi var. Telegram qrupunda çox insan orada Farmland istifadəçisidir. Amma siz yeni istifadəçi tapmaq istəyirsə, təbii ki, bu yeni istifadəçilər nəyə yarayır? Baxın, burada görəv bonusu var. Bu su bonusu çox önəmlidir Farmlandda. Yəni Farmlandı tez bir şəkildə bitirmək istəyirsə, bu görəvi siz hər dəfə yerinə gətirməlisiniz. Ola bilər ki, həmişə olmaya bilər, amma baxın, gördüyünüz kimi hər dəfə bu görəv gəldikdə 24 saat vaxt verir. Məndə 18 saat 41 dəqiqə qalıb. Daha fazla jeton üçün dəvət et bölməsinə klik eləyib buradan dəvət eləyə bilərsiniz. Baxın, 2-yə katlandı yazısı var. Hər yeni Farmland istifadəçiyə görə 8 verir. Yəni yeni bir Farmland dəvət istifadəçi dəvət etdi, 8 dənə verir. Mövcud istifadəçi elədikdə isə 2 ədəd verir. Misal üçün bu tutaq ki, dostlar, hər dəfə 2 ədəd, 3 ədəd dəvət istifadəçi limit dolur, hər dəfə yenilənir. Maksimum dərəcədə yeni istifadəçi gətirmək lazımdır ki, bu tamamlansın. Burada da ki 180 dənə yığılıb, 8-8 gəldikdə 20 jeton əksikdir. Deyir məsələn, burada gördüyünüz kimi 20 jetonu topladıqda bu tamamlanır və sizin balansınıza 1000 dənə su əlavə olunur. Mən hal-hazırda 99.99 səviyyəsindəyəm. Yəni bunu hardasa deyim dostlar sizə 3-4 gün ərzində bu səviyyəyə gəlmişəm. Və buradan təbii ki, bu xananı suluyursunuz. Hər dəfə sizə burada məbləğlər verir və bu dolur. Seçdiyim hədiyyələr nələrdir? Əslində burada hədiyyələr biraz ucuzlaşıb, nə yalan deyim. Burada kuponlar haqqında da məlumat vermişik. Kanalımızda var. Həmin kanalda baxa bilərsiniz və bu hədiyyələri buradan dəyişdirə də bilərsiniz. Baxın, mən bu hədiyyəni seçmişəm misal üçün. İkinci hədiyyə də nədir? Belə bir qol saatdır. Bu saat da necə işləyir? Kanalımızda var. Yəni formatdan gələn hədiyyələri göstərmişik. Burada dəyişdir deyərək buradan siz hədiyyələri dəyişdirə bilərsiniz dostlar. Bu şəkildə başqa bir teması yoxdur. Bu kuponlar haqqında da məlumat vermişik. Başqa bir şey yoxdur dostlar. Burada əsasən burada Farmland birləşdirmə var. Bundan da istifadə eləməklə daha əlavə sular qazana bilərsiniz. Əsasən bunun haqqında bizim kanalımızda videosu var. Məndə 130 dənə burada gördüyünüz kimi haqq qazanmışam. Bunu açıram və hər dəfə buradakı xanaları birləşdirdikdə bu üstdə gördüyünüz kimi dostlar, hər dəfə hədəflər var. 10 su, 10 su, 2 manat kupon və buradakı meyvələri tamamladıqda 30, 20 və bu kupon, sular getdikcə artır. Bu şəkildə bunun haqqında da kanalımızda məlumat var. Oynamayanlar videonun açıqlamalar bölməsinə əlavə eləyəcəm. Dostlar, bu şəkildə linki kopyalayın və bu kommentlər bölməsinə əlavə edin. Bir yerdə bir-birinizə dəstək olaq. Mən də bir-bir o linklərə klik eləyəcəm. Tez bir şəkildə su qazana bilərsiniz. Əsasən bu məqsədlə çəkmişəm bu videonu. Başqa bir şey yoxdur. Buradan sulayıb inşallah ki tez bir şəkildə hətta 10-cu turu belə qazanarsınız. Kommentlərdə yazanlar var. İkinci turu, üçüncü turu oynayıram. Qazananlar var. Dostlar, kommentlərdə xahiş edirəm yazın bu format haqqında neçənci turu bitirmisiniz və linkinizi paylaşın. Maksimal dərəcədə bir-birimizə dəstək olaq. Linkinizi paylaşın və tez bir şəkildə bitirək. Hədiyyələrimiz pulsuz bir şəkildə bizə gəlsin. Təbii ki, suallarınızı da yaza bilərsiniz. İstər Telegramda və istər bu videonun açıqlamalarında yaza bilərsiniz. Təqdim etdi Fikirli kanalı.